Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük. 3 aprel 2024-cü il. Buyurun, baxın, dəyərli izləyicilər. 3 baş, boğaz, yetik, yəni yelin üstündə olan mallar satılır. Gördüyünüz bu qara mal, birinci qarına hal-hazırda boğazdır. Yelin tərpədib demək olar. Maksimum 25 gün 1 aya doğası heyvandır. Yəni 8 ayını tamamlayıb, qiyməti 1850 manata deyilir. Gördüyünüz bu malı isə, bu da birinci qarına boğazlı mal sahibi dediyinə görə hal-hazırda gördüyünüz kimi. Bunun da maksimum 25 gün, 1 ayı, maksimum 1 aya doğası maldır, qiyməti 1850 manat. Gördüyünüz bu malı isə, bu da hal-hazırda 8 ayını tamamlayıb, gördüyünüz kimi yarı yelindir, yəni yelin üstündədir, bunda maksimum 25 günü qalıb doğmağına, bunda qiyməti 1850 manat aşağı yeri var.